Daxili İşlər Nazirliyi şəhər və rayon polis orqanlarında polis sahə rəisi vəzifələrinə xidmətə qəbul əlaqədar müsabiqə elan edib. 50 vəzifənin tutulması üçün namizədlər test imtahanı və müsahibə mərhələsindən keçəcəklər. Müsabiqədə Azərbaycanın dövlət ali məktəblərində hüquqşünas ixtisası üzrə təhsil almış, yaşı 28-ədək olan, həqiqi hərbi xidmət müddətini tam başa vurmuş, əvvəllər özü və yaxın qohumları məhkum olunmamış kişilər iştirak edə bilərlər. İştirak etmək istəyənlər fevralın 11-dən martın 12-sinə Daxili İşlər Nazirliyinin rəsmi saytında yerləşdirilmiş elektron ərizə formasını və qısa anket məlumatlarını şəxsən dolduraraq elektron poçt vasitəsilə bki@mia.gov.az ünvanına Daxili İşlər Nazirliyinin Baş Qadrlar İdarəsinə göndərməlidirlər. Əlavə məlumat almaq üçün əlaqə telefonları 012 590 9351, 012 590 8066, 590 9742, 590 9237, 590 95 23 və 590 93 45-dir.